Ermenistan e, rəhbərliyinə kim gəlinməsi də nasıllı olmasın. Əgər biz tarixə baxsaq, hamısı e, məs hələ bax bu formada da e, nə tərdil təxribatlara əl atırlar. Niyə məs təxribatlara əl atırlar? Ona görə ki, Ermenistana tərcəg eliyən quvələr Ermenistan heç vaxtı e, belə müstəqil olmayıb öz qərarında. Bə o həmişə ya hansısa quvələrin əlində, öz hava dadarların əlində bir vasitə olub. Və indi də bu sahad Brüssel'dən qayıdandan sonra artıq nədirsə etmək lazımdır. Ancaq yenə də deyirəm bu Erməni xalqın seçimi deyil. Həmen o təcriz mekanizmo nəticəsində sifarişləri yerinə yetirməli olurlar. Deməli gərginliyi gərginlik fonu yaratmaq lazımdır. Gərginlik fonunu yaratmaq üçün də təbii ki atəşkəsi pozmaq lazımdır. Hansıdsa təxribat törətmək lazımdır. Niyə? Ona görə ki indi bu sahat, yəni vaxtı, zamanı udmaq üçün. Zamanı udmaq üçün deməyəm, bəlkə də müəyyən bir şəkildə zamanı uzatmaq üçün, üçün. geciktirmək hə, məqsədi. Burada edir. maraqlı Bəli. qüvvələr var və biz geosiyasi arenada. Mən çox siyasətdə getmək istəmirəm, Hı -hı. ancaq sıx hərbi də cəhətdən deyirəm. Deməli, atəşkəs pozulub, ə, bu təxribata əl qaldı. O ki qaldı təxribat məsələsində. Mən deyim ki, bizim üçün o gözlənilməzdir. Yəni ona görə də bizim tərəfdən itkilər azdı. Ona görə də Ermən tərəfindən itkilər çoxdu. Ona görə ki biz əməliyyat şəraitinə nəzarət edirik və əlbəttə Ermənlilər e, sərhədin öbri tərəfində olsa da bütün orada olan prosesləri biz izləyirik və əlavə lazım olan belə tədbirlər görürük. Bu yaxınlarda Azərbaycan Respublikasının müdafiə naziri canab general polkovnik Zakir Həsənov məshavirə keçirdi. Və o məshavirədə də məs e, ali başqamandan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin gö veriləy göstəriş və tapşırıqları çatdırdı və onun əsasında tapşırıqlar qoydu. Döüş hazırlığının qaldırılması, ayrışarlığın e, belə deyək yüksəldilməsi, e, döyüş qabiliyyətinin yüksəldilməsi, təminat məsələlər vəsə və xüsusən də qeyd elədi ki, Erməni tərəfindən hər hansı bir təxribata adekvat cavab vermək. Yəni daha güclü bir cavab vermək. E, mən deyərdim ki, Ə məs bu tapşırıq də elə belə də ödədi. Biz bilirdi ki, bunun bu atəşkəsinin arxasında Nə nədirsa ola biləcək. Hardasa nəcisə cəmləşirdi, hadsə nəcisə dəyişilirdi vəsahir hərbiçilərin bir yanaşması var buna və ona görə də gecə vaxtı diversiya qruplarının fəaliyyətini ə, pozaraq artıq ə, bütün atəş nöqtələri biz darmadağını etdik ə, ə, və susdurduq vəsahir